Bu görüntülər hansısa ekstrem yarışından deyil. Videonu Qəbələ rayonu Solguca kənd sakinləri bizə yollayıb. Yağan yağışlardan sonra Türyançayın bir qolu olan Qaraçayın səviyyəsinin artması kəndin yollarını keçilməz edir. Gündəlik olaraq yolu, daha doğrusu çayı bu cür təhlükəli şəkildə keçən sakinlər körpü salınmasını istəyirlər. Sakinlərin probleminə aydınlıq gətirmək üçün Solguca kənd bələdiyyəsi ilə əlaqə saxladıq. Oradan bizə bildirdilər ki, məsələ ilə bağlı aidiyyatı qurumlara məlumat verilib. Artıq kənd ərazisinə mütəxəssislər gələrək baxış keçiriblər. Yaxın vaxtlarda sakinlərin probleminin geridə qalacağı, körpü tikiləcəyi gözlənilir.